Ne oldu? Kızı değilse? Ben de Öge'yim. Gördün. Demiştim sana. Öge olan sensen. Ben Öge değilim. Olabilmez. Her şey olabilmez. Elinde sübut var. Kız olsaydı cevap da çıkardı. Ben atamın kızıyım. Omen senden çok istiyor. Omen de çok istiyordu. Ya da olduğumuzu kimse de hissettirmedi. Kızı değilim. Şafa, sakinleş. Siz kimi? Atamız o teyzemiz kimdi? Biz kimin kızı? Kimin onda biz kimi? Kimse de yalan danışır. Hiç değildi biz aldat. Belki biz bacıyık. Sen benim bacım değilsen. Gülüm, sal versen. El olsa kalacağım balaca banuların elinde. Ben 2 dakika geldim, yaşa. Sen de buradasın Turan. Sen de buradasın ha. Ne oldu Turan? Öyle bir ruh görmüyorsun. Yo. Biz de uşaqlarla kinoya gelmiştik. Kinoya bakmak istiyorduk. Sen de teksense bize koşulabilirsin. Yok, teze çıkmışam filmden. Gedim eve. Yaxşı. Özünden müqayyət ol. Sen de. Görüşürük. Sizinle neyin? Yaxşı bana. Sen de bana oyun oynadın. Çok sağ olun uşaqlar. Allah köməyiniz olsun. Kişi sen ha. Bala kişi adında kişi sözü var. Kişi ağlamaz. Niye ağlamaz ya? Kişilerin yüreği yoktu. Öyle her şey hanımlar edemeldi. Onsuz da her şeyimizi elimizden aldılar da. Bir tane hislerimize karışmasınlar. Statistikaya göre kişiler hislerini boğanda ağlayabilmirler. Bu da yüreğe çok ziyan vurur.
Belə aldı da infarkta qədər gəlib çıxarır. Yaxşı da, bala kişi, kövrəmə də. Sən kövrəlsən, mən də pis oluram. Sizə nə qədər sağ ol desəm, yenə azdır. Çətin gündə yanında oldunuz. Qaqa, indi sənin dostların da, dostlar belə günlərə lazımdır da indi. Amma bir problemimiz var ya. Problemsiz günümüz olmasın da bizim. Zeynal əmi bir kirayışını axtarırdı. Başa düşmədim, atabalıya yer yoxdur. O nə sözdür? İndi bir uşağa yer tapmayacaq. Fikirləşin, Zeynal müəllimi necə fırladıq? Stop. Meşə bəydir, dört gözdür. Mən o kişilə ayrıca zarafatım. Onu qoydu bir qırağa. Amma mən o kişiyə kəlmə kəsmişəm ki, mən ona yalan danışmayacağım. Yek kəlmə. Sən mən bu söhbətdə yox. Özüm öyrəm. Yaxşı, otur aşağı Nüsrət. Narahat olma, bala kişi. Atabalaya da bir şey fikirləşərik. Alo. Ha, ata. Ha, narahat olma, bala kişi yaxşıdır, mən də yaxşıyam. Doğrudan? İndi at, sən əziyyət çəkmə də. Biz indi lazım olan yeri deyərik, oraya gətirərlər, yaxşı? Hə, yaxşı, sağ ol. Anamı da salam deyirsən, yaxşı, sağ ol. Bala kişi, atam kənddən quzu əti göndərəcək. Quzu? Yanında da belə maraqlı belə karafka göndərəcək. Gələn əfti götürək. Yaşamırsınız ha? Quzu, karafka. Yoxsa qalmışdıq Nüsrətin almalarına möhtac. Tapdım. Sən öyə tapdım. Quzu bala, atabala harada qalacaq tapdım. Özüm ölüm. Lap mən yerdə yataram. Soyuq olar, lap böyrəklərim matkaz edər. Amma atabalanın buradan getməsinə razı olmaram. Bir əmmə var. Gələk Zeynalan bilməsində atabala harada qalacaq. Mənə minnət zat lazımdır. Yox, mən istəmirəm. Belə istəmirəm. Minnət. Bayaqdan gic-gic danışırdın. Nə oldu, bayraq? Ala quzudur, ala quzətdir. Quzətdir. Vərməşir yeməkdən vərməşir oxşuyuruq. Mən demişim də dərsdə. Valla ki, yaxşı olandı, özüm ölüm. Belə yağlı sikən hara bıraxırıq, ala. Nə maraqlı, nəsə. Bir şey fikirləşərik. Amma bunu harada cüzələcək, ala Zeynal əmin bilməz. Eldar, yoldan gəlmişsən. Gedim sənə bir şey hazırlayayım. Dayan görüm, söz soruşdum. Siz məni eşidirsiniz, yoxsa mən başqa dildə danışıram? Aa, niyə əsəbləşirsən, Eldar? Dədə. Gülşən, dədəsi gildə. Nəyə gedib dədəsi gildə axı? Anasının ad günü idi. Hamımız yığışıb getdik onlara. Sonra qaydanda dedi ki, xala, olar mən biraz dədəm evində qalım. Mən də razılaşdım da, nə olsun, qalsın da. Hə, dədə, anam düz deyil. Narahat olma, hər gün danışıram. Yaxşıdır. Yaxşıdır. Siz deyən olsun. Ay, qız. Niyə yalan danışdın, hə? Bəs nə deməliydim? Deməliydim ki, oğlum sənin nəvə öldürür? Ay, ana, mən 100 dəfə dedim, mən elə şey eləməmişəm. Bəs deyil, şah, bəs deyil. Onsuz da atom 2-3 günə qayıdacaq. İşə gedəndən sonra zəhv vurub deyərik ki, Gülşən ayrılıb getdi. Bəs salam. Can görüm, bak, yəni yerdə artıq heç sən görmürüm də, ICB, nə bilim, divarı yazım, ora, buray, heç olmasın artıq. Bura da ki, yata bala. Bala ki,
Gördüyün mü bura? Restoran, o bahalı restoranlar zatlar var ha, kafe zat. Boş bırak. Səid restoranı. Bəh, bəh, bəh. Ancaq verməşir bir şey bizdə. Yəni başqa etsə, ha? Səid restoranı pub. Ha? Pub da pub. Pub nədir? Amerikada olmamsa, ha? Pub şeydir də bu. Deyərəm, yadıma düşsün deyərəm. Bu da ki, evdə öyrə, stadiondur. Arena, Zeynal Arena. Bu şey, Santiago, Bernabez, Macarona, zat. Sonra şey var, Dumanlı Abion, zat. Hamısı buradadır. Deməli, futbolcular burada oynayırıq, burada çilirik. Bu ağır söhbətlər, zatlar hamısı burada olur. Yəni, manyak, zat, qorxma, qorxma. Gəldi Statuz mərkəzə, bura centrdir. Məqadə girdim Pavarota. Gəldiyin kimi girdim Kransik Pavarota. Işığı yandırdım, bura şeydir, hamamdır. 3 dəqiqədən artıq çinmək olmaz. 3 dəqiqə keçdi, çıxıb gecəsən. Bir dənə mənə olar, o kişi ilə müqaviləm var da mənim. 15 dəqiqə bir dənə mən çinmə bilərəm. Başqa yəni kəlm olmaz. Sonra... Gel aç qapı. Qapı da gəlmişsən. Gel aç dolay başıma nə yapırsan. Ha, yəni ki... Orasıyım ol əmi. Gel, gel, sən şeylə mənə qorxma. Gör nə deyir. Salam Zeynal əmi. Salam. Necəsiz? Necəsiz Zeynal əmi? Çoxdandır görmürdüm sizi, dedim gəlim görün bir neyinirsiniz, necəsiz? Elə biz də... Hə, yaxşılıqdır Zeynal əmi, elə biz də sizinlə görüşmək istəyirdik. Təzə kirayışını tapmışıq, hə? Özü də qrup yoldaşımızdır. Oradan? Həsanə? Bala kişi. Çox kişi adamdır, dastoni adamdır. Hobbisi belə maraqlı insanlarla tanış olmadı. Salam Meşə bəy Məllov. Zeynal nənəmə. Mənim adım Bala kişidir, özüm belə quzu kimi adamam, sakit. Belə icazə versə uşaqlarla qalardım belə. Lap yaxşı, lap yaxşı. Əgər uşaqlarla danışıb, razılaşıbsınızsa, əgər uşaqlarla bir problem yoxdursa, mənlə də bir problem olmayacaq. Yox, nə problem olacaq? Zeynal gəl, də gəl, gəl, içəri gəl, şey deyək. Əslində, sizi evə dəvət eləyərdik Zeynal əmi, amma təmizlik işləri görür. Yaxdan ilə yığışdırdı, bura. Dəzə mi dur, ayağınızı? Yox, yox, sağ, sağ, sağ. Ay, olmuş, ay, olmuş. Yaxşı uşaqlar, siz təmizlik işlərini görün, mən sonra gələrəm. Hə, hə, ol Zeynal, arxan olmuş. Yaxdan ilə buraları şey deyil. Ay, sağ ol. İstəsən sən? Yəni, başqa necə çıxın? Orası, orası. Sağ da olacaq. Düşün məni, gecə səhərə çatana qədər düşün məni, gözün yuxuya dalana qədər düşün məni. Sağlam ol zülümə, mən kağız qələmi tapana qədər göz səni axtarana qədər düşün məni. Ay bala, sən çağırmıram. Bir tikə bir şeyi aç, hara gəl, qurban, bir şeyi. Mama, yaxşıdırıram, istəmək. Bir tikə, bir tikə, sənə qurban olaram. Mamalarla gözəlinə sabahın xeyir olsun. Sabahın xeyir, ürəyim. Səhər-səhər səni belə görmək üçün elə darıxmışdım. Ana, qurban olar sənə. Tural, bu Dilqəm sənin hansı dostundur, mən tanımıram onu. Dilqəm? Hə? Dilqəm kimdir amın? Nə bilim, elə mən də onu soruşuram da. Uşaqlar dedi ki, Dilqəmlə balığa getmirsən. Hə, Dima deyirsən, neysən mama? Avtosalonda işləyənə tanış olmuşdum. Ona görə tanımırsan. Sağ olsun. Əsas odur ki, sənin keyfin yaxşıdır. Belə oğlandı mama, Allah canı sağ eləsin. Görürsən, Tural, vaxt hər şeyi həll eləyir. Ən yaxşı dərman vaxt. Pis nə var idi, geridə qaldı. Bundan sonra sən də öz həyatını yaşayacaqsan, Banu da. Mən dərsə gecikirəm, iyi gedim. Yaxşı mənim. Ehtiyatlı gedə, yaxşı? Yaxşı. Nə oldu sənə? Ağrıb eləyirsən? Yox, yox. Neysin, gecə üstə açıq yatmışam, soyuq olum. Tural, özüvə bax da mənim balam. Yaxşı, yoxum səni. Yaxşı yox, sağ salamat. Bax, ehtiyatlı ol, ha, yaxşı? Yaxşı. Amma sənə qurban olar. Sağ ol, ürək.
Ay salam aleyküm. Necə sən gözəl gəldin? Ehtirəmə. Nə əzdən gəldin? Gəlinimi görməyə gəldim də. Bəs verdiyin söz nə tez yadından çıxdı? Ay Fərrux, nə dediyini bilsəm, verdiyim sözü də yadıma salaram da. Lazım deyil atam. Əgər mənim oğlum sənin qızına bir də əl qaldırsa, gəlib mənim üzümə tüpürərsən. Bu sözləri sən mənə deməmişdin. Dayan görmür. Elşad yenə Gülşəni döyüb. Ondan pisini eləyib. Mənim nəvəmi öldürüb. Nə? Gülşən hamilə idi. Elşad abort elətdirib. Eldərəmi? Mən o evə qayıtmayacağım. Birinci dəfə mən sizə görə dözdüm. Amma indi qayıtmayacağım. Mən də daha sən o evə qoymayacağım. Elşad mənim... Gülşən, mənim heç nədən xəbərim yoxdur. Hava xanım gil yenə mən allatdılar. Əgər bilseydim... Eldar, dostluğumuz da, qonşuluğumuz da burada bitdi. Bir də bu qapıya ayağın dəyməsin. Fərrux, danışmalıyıq. Nə danışacaq? Qohum bildim, qızımı verdim. Əvəzində nə gördüm? Yad elədi ki, kəsib atmaq olur. Yaxşı, biz qohumluğumuzu necə kəsək, hə? Məclisdə üzə gələndə gözümüzün içinə necə baxaq? Zaman xeyir misən? Bacınla danışdın? Mən bacımdı. Ay qızım, bunu danışaq da. Siz ikiniz də uşaqlıqdan bir yerdə böyümüsünüz. Nə olsun ki? Buna danışıqdır Şəfa. İncə ögey olduğun üçün onu seçmisən. Ona daha çox diqqət göstərmisən. Ay qızım, siz ikiniz də mənim üçün eynisiz. Mən deyək ki, olsaydım, mən o qədər istəyərdin. Bax, sən də, İnci də mənim qızımsız. Mənim canımsız. Qızım, bax, bir də belə sözlər danışma, yaxşı? Zakir mənimlən İncinin qaldığı evə öyrənmişəm. Gedib onunla danışacağım. Bax, yenə hər şey əvvəlki kimi olacaq. Hər şey yaxşı olacaq mənim qızım. Biz o günləri görməyəcək sən. Sizi, dəcəllər, gözünüzdən ürək çıxan smaliklər oxşuyursa. Sən də belə vaxtlarda gözünü, qulağını, ağzını yoman meymun oxşu yaxşı. Belə qəqəm. Thank you.
Banu Tural'a karşı yumuşalık diyorsun. Ben onlara yumuşalmağın ne olduğunu göstereceğim. Niye ya? Neyini bilir ki? Bu defa ben eleyeceğim. Bağımını itirmeyeceğim. Bir dakika başa çıkmadım. Ne danışırsan ki sen? Bağımlı Antural. Yine sevgilidirler. Yine hamadan istediler. Ama ben gizletmeyeceğim. Açık oynayacağım. Neyini mi istiyorsun? Hele bilmiyorum. Görürsün. Hara girsen, dersin vaktini. Ürəyim sıxılır, biraz hava alacağım. Nasıl problem var? Problem kurtarır ki. Şafa da ögeymiş. Anlamadım. Gidip DNA testi verip. Atam dediğimiz adam ikimizi de avladı. Biz kimiyik? İnci, bence biraz vaxt geçsin, üçümüz de bir yerde oturup söhbət edersiniz, yəqin ki anlaşarsınız. İndi isə gedik dərsə, dərsdən sonra səni qaçırdacağım. Ya Murad. Dərsə, etiraz istəmirəm. Salam ay dede. Mən çağırmışsan. Nə olub, nə məsələdir? İlşad, bilirsən sən niyə evləndirdin? Çünki istəyirdim, nə qədər canımda can var, yerbəyər eləyim sən. İstəyirdim ki, nə qədər sağam, ev eşi sahib olasam. İstəyirdim bircə oğlumun toyunu görüm. İstəyirdim ki, işdən gələndə nəvələrim qabağıma qaçsın. İstəyirdim ki... Ay, dedəm. Çox şey istəyirdim, İlşad. Amma sən mənim arzularımı ürəyimdə qoydun. Nəvəmi, ciyar paramı öldürdün sən. Niyə ağlayırsan, Hava xanım? Bəlkə səhv deyirəm. Eldar, valla mən də o qədər danladım ona. Ağzımdan gələni dedim ona. Gülşən gilə getmişdim. Onlar danışdı mənə hər şeyi. Yenə utandırdınız mənə, yüzünüzə olsun. Başım aşağı elədiniz. Dede, Gülşen'e inanma. O beni şere salır. Biz ona elədiklərimizə görə, o bizden qisas alır. Dede, ben dəl olmuşam. Öz balamı öldürürüm. Sen ne kolsuz adam? Eləmə, ay Eldar, eləmə. Hələ yalan da danışa bilirsən. Eləmə. Siz eləməyin də. Kurtarın da. Ne kadar olur axı? Sizin elinizden baş götürüp rədd olup gedin bu xarabada. Özümü öldürüm yoksa sizi. Thank you.
buna çok ihtiyacım var idi. Ben bilirdim sevgilimin neye ihtiyacı var. Hele bu arası. Gedeyi sana bir an sürprizim var. Aç göster yarabı. Aç bakayım. Ne vaxta kimi gizledeceydin, hə? Mama, deyib qorxutmaq istemedim. Vallahi içine yoktu. Balaca bıçak sıyırıb. Sen bıçak yarasını heç nə sayırsan da Tural, hə? Gel, gel gidək həkimə. Mama, yaxşıdır. Həkim zad lazım deyil. Uşaqlar sağ olsunlar, kömək elədilər. Həkim də gətirmişdilər. Balaca bıçaq sıyırıb, sağalır, heç nə yoxdur. Balaca bıçaq sıyırıb, hə? Amma əl vuranda ağrıyır, hə, Tural? Heç nə yox idisə, niyə sən pastelində qan var idi? Hı? Mama, gözəlim, xanımı, valla mən yaxşıyım. O Dima məsələsi də yalan idi, hə? Məni aldadırdı. Üzümə bax sən nənəm. Kim eləyib bunu? Kimdən dalaşmısan? Heç kimdən dalaşmamışam. Səhvəndir. Sən dedin, mən də inandım, hə? Məni məcbur eləmə, bu saat bütün aləmi yığın bura. Kim bıçaqlayıb səni? Kim eləyib bunu, Tural? Ma, əsas mən deyiləm. Əsas mənim yaxşı olmağım deyil. Yaxşıyam da mən. Qurban olum, şişirtməyədə bu məsələni. Söz verirəm, bir də belə şey eləməyəcəm. Yaxşıymış. Bunun yaxşı halına bax. Danışar xələ səninlə.
Valla ki, üzülü sayda, yemek biraz az oldu. Aslında istedik üst bazı doğmaz şey, hep şey. Ama kardeşlerin sözüne bakmadı da, bir kangaratsılık oldu. Ama darıkma, atını et gönderenden sonra kentten birden geçen yemek pişirir. Qaqa, xatrına dəyməsin. Sən bəzi dostlarının beynini güllə atsan, güllə bir saat beyin axtarar. Uşağın sözünə güləcək qədər səviyyəsi deyirəm mən. Güdüm o. Nüsrət, zarafat edirik də. Ve zarafat olaram. Uşaqlar, atabalan yerinə mən sizdən özür istəyirəm. Gömbulesi də. Nüsrətdir də, uşağınla uşaqlıq edir. Fikir vermə. Kimdə ala uşağı? Mənəm uşağı. Günah məndə də axı. Su kimi 2 qəpili insanlara 5 qəpili dəyər verirəm. Riyazət mənim lom olub da mənim lom. Ala 2 qəpilik. Əlim çək, ara bursan. Ola çaşma ya. Çaşma. Bırak. Bırak. Əlim çək. Bəsdir o, bəsdir. Bırak, sana vuracağım. Bırak, vuracağım. Ne istiyorsun? Sana düşündü. Əlim çək. Sana... Əlim çək. Sen ayağımın işte yoksa çırpardın sen burada. Neyini siz eləyin? Mən edərəm, həsən, dur, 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 yaxşı, yaxşı. Hə, nədir? Bir dəyə bağışlanım, bir dəyə bağışlanım. Təsdim, onxal, onxal, onxal. Sən ayağımın işləyə, ayağımın işləyə, mən çırpardım sana burada. Sən nə baxsan, hə? A, uşaqlar, burnuma elə bir nəsə iyi gəlir. İyi? Yox, yox, mən, deyə, bundan gələ də, bütün gün çimmir, iti verir. Çaşma ya. Yox, hey, belə. Elə bir qaz idi, hə? Qaz. No, yox, yox, qazlar da yoxdur. Burada bir dənə qaz var, o da səhiy. O da ki, bir yaxdan burada yoxdur, çıxıb bayra. Doğrudan qaz yiyər. Uşaqlar. Səhid! Səhid! Baba. Səhid! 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 Dedir, Tural yaxşı deyil. Harada Tural? Sənlə söhbət eləmək istəyirdim. Özüm elə dedim. Nəsə olub? Mən elə bilirdim sənə inanmaq olar. Fikirləşirdim ki, Nurlan oğlumun yanındadsa rahat olmaq olar. Başa düşmədim. Mən neynəmişəm ki? Sən heç nə. Amma oğlumu bıçaqlayırlar. Aparıb haradasa saxlayırlar. Mənim xəbərim yox. Şey, mənim, mən... Mən də fikirləşirəm ki, universitetdə baş verənləri gedim Zakir müəllimə danışım. Yox, müəllimə, xahiş edirəm. Zakir müəllim bu işə qatmayın. Keçən dəfə gəldim, sizə dedim, uşaqlar məndən incidi, mənə satqın dedi. Ona görə də bu dəfə deməyə çəkindim. İndi desəm ki, Pərviz saxlayıb, uşaqlar ümumiyyətlə mənlə danışmayacaq. Nə? Necə yəni Pərviz bıçaqlayıb? Turalı Pərviz bıçaqlayıb? Lazım deyil. Lazımdır kızım, lazımdır. Sənə elədiklərinin qarşısında bu hələ
Hiç nedir? Gülşen. Bağışla beni. Seninle pis davrandım. Çok büyük gələt elədim. Gülşen. Mən eşyən yekəsiyəm. Bağışda sənə vurdum. Bir de böyle gələt eləmərəm. Gülşen. Güzel gəlin. Bunlar qədər mən də günahkaram. Səni qoruya bilmədim. Mən də böyük qələt elədim. İndi əgər yanında bir balaca hörmətim varsa, əgər biraz da sənə yaxşı olmuşamsa, qayıd evimizə, gedə evimizə. Kızım. Salam Zəkir. Salam. Bu vaxta qədər burada nə gəzirsən? Murad məni gözləyirsən? Yox, qardaşım çoxdan gedib. Mənim kitabxanada biraz işim var. Ona görə qaldım. Qardaşım? Murad Banu'nun qardaşıdır. Murat. Yavaş kız, boğuldum. Komşular var, ayıptı. Çok sağ ol. Çok güzel gün yaşattın. Sen de sağlıkçı kabul eledin. Çalışacağım bundan sonra, her günün böyle olsun.